Salamlar, əziz anamalar, uşaqlar yavaş-yavaş məktəbə, bağçaya başlayıb başlayır artıq. Və siz nə edimləsiniz? Bu haqqında məlumat vermək istəyirəm. İki növbədə məktəbə gedən uşaqlar üçün çanta seçimi haqqında danışım. Siz hansı çanta növünü seçməlisiniz? Çanta seçimində elə olmalıdır ki, çantanın, ə, belə deyim, askıları pedli şəkildə olmalıdır, qalın olmalıdır nəyə görə? Çünki o tinlərə təzyiq göstərməsin. Tinlərə təzyiq göstərsə, oradakı qan dövranını pozacaq və uşaqda bir ağrılar yarada bilər. Daha sonra ə, uşağın çantasından, deməli, çanta daima olaraq simmetrik şəkildə taxılmalıdır. Bundan başqa diqqət etməlisiniz ki, uşağın çantası, ə, yəni askıları en olmalıdır ki, çanta beldən təxminən 5 sm yuxarıda qalcıq şəkildə qalsın. Çantanın bel qayışı olmalıdır ki, o da mütləq şəkildə Eləcə çantanı bel listəsində PD şəkildə olmalıdır ki, belə ağırlıqsalmasın. Çantanın içində hər hansı iti bir əşya, uşağın belini zədələməsin. Çantanın kitablarla birlikdə ümumi ağırlığı uşağın kilosunun 10-15%-ni ötməli deyim. Bu da təxminən iltidai sinifə gedən uşaqların çanta belə deyim ağırlığı 3-4 kq, nisbətən böyük sinifə gedən uşaqların, böyük yaş uşaqları isə çantasında ağırlığı 5-7 kq-a qədər ola bilər. Daha sonra nə qeyd etmək istəyirəm, xam, uşağın çantasına kitab qoyarkən ki, ən ağır dəbul ça, çünki ən xarisdəki, çatanın ən xarisdəki dibinə qoyasınız. Başqa bunlara əməl etsəniz, inşallah ki, uşaqda heç bir problem olmaz. Bəs əməl etməsəniz nə olar? Uşaqda bel ağrıları, onun qasında əyilmə, sümük problemləri rast gəlinə bilər. Hələ. Salamlar. Son vaxtlarda gələn sualları nəzərə alaraq, sizlərlə maarifləndirmək məqsədilə Zoom proqramı üzərində kiçik bir seminar təşkil etmək istəyirəm. Bu seminarı ə, daha çox maraqlı olar. Ə, ə, yeni bağçaya başlayan, məktəbə başlayan, məktəbə gedən valideynlər üçün maraqlı ola. Çünki mövzuları onlara uyğun seçəcəyəm inşallah. Hansı mövzular olacaq? Uşaqlar növbə məktəbə, bağçaya hazır olduğunu necə biləy? Onları məktəbə, bağçaya necə alışdıraq uşaqları? Daha sonra uşaqlarda çanta seçimi necə olmalıdır? Çantanın hansı əlamətləri olmalıdır? Çanta uşağa alacağınız ləvazimatlar, dəftər, kitab, xətt yazış vəsaiti, materialı tərkibində nələr olmalıdır, nələr olmamalıdır? Bu haqqda məlumat verəcəyəm və ən əsası isə bildiyimiz kimi məktəbə və çox dənəmdə şaqat test test vəsitələri sizin evdə olan məhsullardan rahat rahat